Hoşgörü izleyiciler, 24 dakikalık programımızda yine de sizinleyik. Bugün özel bir konuğumuz var. Birlik, inkişafın zamanetidir adlı vatandaş teşebbüsleri platformasının təsisçilərindən biri, keçmiş siyasi məhbus, eyni zamanda keçmiş müstəndik, Rüfət Səfərov, bugünkü verilişimizin qonağıdır. Rüfət Bey, hoş gördük. Hoş gördük, Rüfət Bey. Neyə görə öncə sizi təqdim etdim? Çünki bugün sizinlə fərqli mövzularda söhbət edəcəyik, amma təbii ki, həm bizim söhbətimizin ana xətti, həm də ki, millət olaraq bugün ən böyük dərdimiz olan ilk öncə Qarabağdan danışacaq, Şuşadan danışacaq. Nəyə görə? Siz öncə uğurlar diləmək istəyirəm. Təşəkkür edirəm. Biz qrupuna, biz təşəbbüs deməli, platformasına, bəli. Vətəndaş təşəbbüsləri platformasına. Minnətdarım. Təbii ki, onunla bağlı da fikrinizi eşitmək maraqlı olardı. Amma belə bir plan, mövqe planı təqdim etmişsiniz hakimiyyətə. Nəyə görə? 21 mayda Qondarma Qarabağ Respublikasının Qondarma Prezidentinin inaugurasiya mərasimini məhz şöyə saldılar. Bu gerçəkdən bizim milli hisslərimizdə növbəti dəfə oynamaqdır. Mən istəyərdim hələ, yenə deyirəm, problemlərimizin, ana problemimiz olan, problemlərimizin bəlkə də zirvəsi olandırılan üçün də elə bu, bu məsələdən danışaq ki, 21 mayla bağlı millət olaraq neynəməliyik və bizim bundan bağlı mövqeyini bir daha eşitmək istəyirik. Təşəkkür edirəm, Rüfət Bey. Öncəliklə, dəvətə görə minnətdarım. Heç şübhəsiz ki, biz, yəni Birlik İnkişafa Zəmanətdir Vətəndaş Təşəbbüsü əsasən bir neçə günün, dövrün problemindən dolayı meydana çıxdı. Onların da, deyərdim ki, birincisini Dağlıq Qarabağ-Qarabağ problemi təşkil edir. Artıq Dağlıq Qarabağda dünyaya gələn çocuklar bugün gəncliyi də yerdə qoyublar. Sanki Azərbaycan hakimiyyəti tərəfindən onun yürütdüyü xarici siyasət belə bir nəticəni qaçılmaz edibdir ki, bütövlükdə cəmiyyət Qarabağ və qəsb olunmuş digər rayonları sanki unutmaq üzrədir. Və məsələnin ən təəssüf doğuran cəhəti bundan ibarətdir ki, düşmən, qəsibkar Ermənistan zaman-zaman nümayişlərinin surətdə işğal altında olan şəhərlərdə inaqurasiyalar, tədbirlər, hərbi manevrlər edir. Seçkinin 31 martda keçirilməsi. Hətta getirirəm bura. Hətta mart ayının sonunda Qondarma Respublikada baş tutan prezident və parlament seçkilərinin bir halda Xankəndində, digər halda isə Şuşada keçirilməsi. Bu artıq təkcə Azərbaycan hakimiyyəti üçün deyil, təkcə Azərbaycan dövləti üçün deyil, eyni zamanda 10 milyonluq Azərbaycan vətəndaşının təhqiqəmiz bir münasibətdir. Və bunun dərin səbəbləri var, şübhəsiz hər bir məsələnin motivi olduğu kimi bunun da səbəbləri var. Azərbaycan xalqı, Azərbaycanın ümumiyyətlə ictimai siyasi çevrələri məsələyə adekvat münasibət göstərmir. Təkcə ölkə daxilində deyil, beynəlxalq miqyasda, bütövlükdə, siyasi mərkəzlərdə məsələ ilə bağlı deyərdim ki, növbəti çağırışlardan savayı ciddi bir məhsul nəticə ortaya qoymur. Ən azı bu illər ərzində formalaşmalı olan diaspora təşkilatlarının biz ciddi bir əməyini görmürük. Ermənistanın ayrı-ayrı dünya ölkələrinin şəhər və regionlarında yerləşən səfirlikləri, konsulları qarşısında etiraz tədbirlər olmalıydı. Ən azı Azərbaycan gəncliyi cəmiyyətin lokomotiv qüvvəsi olaraq bir iradəyə ortaya qoymalıydı. Amma çox təəssüf ki, mən sizə bir söz deyim, Azərbaycanda mövcud olan avtoritar üsul idarə 20 illik dövr ərzində, mən daha doğrusu 26 illik, 94-cü ildən bəri hesablayıram, Bişkek protokolundan bəri, Azərbaycan xalqının qanına, damarına zaman-zaman təslimçilik və kapitulyasiya yeridibdir. Biz bunun bariz nümunəsini elə 2016-cı ilin aprelində gördük. Baxmayaraq ki, bu illər ərzində Azərbaycan xalqına Qarabağ və ətraf rayonlarının unutdurulması ilə bağlı bütün rəsmi və qeyri-rəsmi işlər həyata keçirilib hakimiyyət baxımından. Uğursuz xarici siyasət ortaya qoyulubdur. Yenə də xalqımız yaddaşında təbii ki, o torpaqlarını unuda bilməz. 5-6 günlük Azərbaycan xalqı 5-6 günlük müharibədə
vahid birlik şəklində vətən uğrunda savaş verməyə əzmin iqtidarını biz gördük, nümayiş etdirdilər. Amma hakimiyyət illərdir ki Kazandan başlayaraq proseslər sürdürür, Madridə qədər bu proses gedir, mən odazı deyirəm. İllərdir ki, bu ATƏT-in heç bir ümid verici və ciddi bir tövbəsi olmayan Minsk qrupunun ayrı-ayrı həl planları ilə bağlı bir ortaya faydalı nəticə qoymur. Saysız hesabsız zirvə toplantıları, samitlər olubdur. Yəni, mən əvvəlki nitqlərimdə də bu barədə söyləmişəm. Söhbət nədən gedir, Rüfət bəy? Düşünürəm ki, bir problemin, xüsusilə də qəsb olunmuş torpaq probleminin sülh yolu ilə həlli ilə bağlı imkanlara nəzər sarmaq olar. Daha 26 il yoxdur. Daha fikirlərimi yekunlaşdırırım. Yəni, bu mənada mən çox təəssüf edirəm ki, torpaqlarımızın geri qaytarılması ilə bağlı dişli, ciddi, həqiqətən də ümumiyyətlə, məntiqli bir xarici siyasət yürütməyə əvəzində daxildə belə onsuz da sıradan çıxarılmış vətəndaş cəmiyyəti, onsuz da yox olan hüquqi dövlətin bəzi episodik hallarda əlamətlərini də tamamilə dəfn eləyiblər. Tamamilə. Bir halda ki, Azərbaycan xalqından mandat almayan parlament mövcuddur. O parlamentdə Dağlıq Qarabağ məsələsini kim, hansı deputat cəsarət edib sona qədər qaldıracaq müştəti bunu. Yəni, bu tipli məsələ və bunun da yekunudur ki, bəli, bugün Paşinyan çox böyük şövqlə və həvəslə Şuşaya gəlir, düşmən erməni bayrağını orada dağlandırır, nümayişlərin surətdə yürüş həyata keçirilir, bu azmış kimi şərabdan istifadə edir, bizim torpaqlarımızda uzanır. Bu nə deməkdir? Bu, bəzi, elə deyək, əslində vəziyyətə adekvat olan başqa sözlərdir. İndi burada mən onu səsləndirmək artıq uğurlu alınmır da, çox vulqar səslənir. Bu, vəziyyəti idarə eləmək, daha doğrusu ifadə eləmək üçün təhqir sözü də köməyə gəlmir. Və üstəlik də parlamentin iclasını salırlar Xankəndiyə. Çox güman ki, qondarma Nazirlər Komitetində iclasını ya Ağdam, ya Füzuli, ya Cəbrəli, haradasa bir inzibati bina mən eləsələr, ola salacaqlar. Adekvat cavab olmayanda, Rüfət bəy, təbii ki, erməni həyatsızlığı deyilən bir ifadə var. Bu, əsrlərdən gələn bir ifadədir. Bir də görürlər ki, qarşı tərəfdən reaksiya yoxdur, kəskin reaksiya yoxdur. Bəli. Ona görə daha da həyatsızlaşırlar. Geri gəlmişkən, mən istəyərdim hələ verilişimizin bu məqamında. Kanalımız olarak apardığımız təxminən dünən akşam saatlerinden başlamış bir internet sorusuna. İnternet sorusunun sualı bundan ibarətdir. 21 mayda Ermənilər Şuşada qondarma prezidentləri üçün andiçmə mərasimi keçirmək istəyirlər. Sizcə millət olaraq bu olaya hansı reaksiyamız olmalıdır? Birinci, beynəlxalq qurumlara müraciət etməliyik. 4%. Yəni, buna səs verirlər. Bu mərasimə hərbi müdaxilə etməliyik, Xankəndini, Şuşanı vurmalıyıq 13%, kəskin bir bəyanat vermək yetərli reaksiyalardır 2%, Qarabağda hərbi əməliyyata başlamalıyıq 73%, maraqlanmıram 8%, təbii ki, bu dərzə. Yəni 73% əksəriyyətdir. Yəni, artıq Qarabağda hərbi əməliyyatlara başlamalı tərəfdarıdır və bundan yalnız hakimiyyətin hərbi və siyasi iradəsini millət gözləyir. Yəni, bu hər halda bizim auditoriya kifayət qədər internet auditoriyası olduğuna görə ölkə televiziyalarının belə deyək, alternativ fikir təqdim edə bilməməni ucbatından daha çox bizim auditoriyaya, bizim kanala müraciət edirlər. Bu heç nəyi dəyişir, bu da millətdir, millətin reaksiyasıdır. 73% realdır mı sizcə? Hətta mən deyərdim ki, 73% daha azdır. Əslində, yani 13% də gələrdir. Bəli, əslində söhbət nədən gedir? Baxın, 21 maya qədər və yaxud 21 may günü Azərbaycan hakimiyyəti rəsmi strukturla nə edəcəklər? Ən yaxşı halda Xarici İşlər Nazirliyinin mətbuat katibi və ya Xarici İşlər Naziri səviyyəsində bir heç bir ciddilik və belə deyək də məntiqi yükü olmayan. Məntiqi yükü o mənada ki, bir ciddi bir belə deyək də gerçək bir mənası olmayan
maddi bir anlamda mənası olmayan bir bəyanat səsləndiriləcək, quru bir bəyanat. Şablon, standart bir bəyanat olacaq. Ola bilsin ki, bir neçə deputat, bir neçə tutalım rəsmi də bununla bağlı Paşinyanı qınayacaq, faşizm, nasizm də günahlandıracaqlar və s. Belaxır. Hə, ola bilsin ki, bir neçə də beynəlxalq dairələr, Avropa Şurası, Avropa Parlamenti, tutalım Qondarma Respublikanın Şuşa şəhərində keçiriləcək inaqurasiyasını pisləyəcək, bunun da məsələ bitəcək. Son illərin təcrübəsini biz götürsək, hər zaman belə olurdu. Amma əslində isə nə olmalıdır? Əslində bu problem, Rüfət bəy, mən həmişə bu fikrin altında zarıq söyləmişəm, nə indiki hakimiyyətin, nə də indiki müxalifətin problemi deyil. Bu problem küll olaraq bütün Azərbaycanın problemidir. Biz xalq və millət olaraq öz iradəmizi ortaya qoymayınca, biz xalq və millət olaraq həmin o torpaqların bizə layiq olduğunu ispat etməyincə, ispat burada məsələnin formal hüquq tərəfindən getmir, iradədən söhbət gedir. Etməyincə, təbii ki, bu Paşinyan da, digər o qondarma prezidentlər də bugün orada çox böyük məmnuniyyət hissi ilə andisma törənləri həyata keçirəcəklər. Siz baxın, mən xüsusilə yaddan çıxmamış bir məqama toxunmaq istəyirəm. Xarici siyasətin, ümumiyyətlə, xüsusilə Dağlıq Qarabağ ətrafında aparılan dış siyasətin uğursuzluğu və faydasızlığı qalsın bir tərəfə. Sanki bunun acığını daxili auditoriyadan Azərbaycan hakimiyyəti alır. Mənim, sizin, başqa müxalif və hür düşüncə sahiblərinin ifadə etdiyi bu və ya digər artıq ifadələr, daha doğrusu iradə tərzi terrorçu damğasından terrorçuluğu maliyyələşdirmə damğasından təqsirləndirilir. Bunun misalları artıq var, günümüzdə də məlumdur, söhbət nədən gedir. Həmin şəxs olur vətən xaini, həmin şəxs olur cinayətkar, korrupsioner, narkotik maddə alvericisi. Sanki, mən sizə bir söz deyim də, artıq Azərbaycanda vətəni, torpağı tələb eləmək, insan hüquq və azadlıqlarının bir an öncə bərpa olunmasını irəli sürmək Azərbaycanda cinayətdir artıq. Rüfət Bey, yeri gəlmişkən, mən bir çıxışınızda da gördüm ki, siz deyirsiniz ki, millət olaraq artıq bu davaya sahiblənməliyik, Qarabağ azadlıq. Tamamilə doğrudur. Digər tərəfdən də hakimiyyət, həmən bu qeyd etdiyiniz kimi, bu məsələlərlə bağlı haqq səsini qaldıran insanları müxtəlif, əgər sizin dediyinizə istinad edərək deyirəm, müxtəlif bəhanələrlə həbs edirsə, onda millətin bu məsələdə yəni Qarabağla bağlı mövqə sərgiləməsi biraz ehtiyatlı və yaxud da biraz cəsarətsiz kimi görünə bilər əslində. Nəyə görə edirəm? Millət ayağa qalxacaqsa, müxtəlif bəhanələrlə Qarabağ deyərək ayağa qalxacaqsa təbii ki və o həbs olunacaqsa təbii ki ayağa qalxmayacaq. Rüfət bəy, mən ola bilsin ki, bax bu suala cavab olaraq bəlkə də kənardan nöqsanlı bir mətin fikir kimi qəbul olunsun, söyləyəcəyim. Amma səmimi sürətdə deyim mən. Hazırda, bugün, Kanal 13 üçün səhv edirəm isə 500 mindən çox auditoriyası var. 361. Yarım milyondan çox insan bizi dinləmək imkanındadır. Bugün Azərbaycan xalqının Qarabağ uğrunda savaş vermək əzmini iqtidarını mən görmürəm. Təəssüf ki, nəyə görə? Sevgili xalqım, əgər öz seçimini, öz seçkisini, hakimiyyətini, fərqi yoxdur, icra edici, qanun verici, məhkəmə hakimiyyətini qurmaqda acizdirsə, sevgili xalqım, əgər vətəndaş cəmiyyətini, üçüncü sektoru, dördüncü hakimiyyətin mühafizəsini təmin eləməkdə xalq olaraq acizdirsə və bütövlükdə sözün müstəqim mənasında bu vətənin daşı olmaqda bir iradə ortaya qoymursa, onda ortaya yekə bir sual çıxır. İşğal altında olan torpaqları azad etmək üçün bir iradəyə malik ola bilərmi? Belə bir fikir də var. Yəni, mən hər zaman yəni, bu dövlət, millət pandemində mən ona istinad edirəm. Siz yəqin oxumsuz bilirsiniz, mütaliyyəlisiniz, izləyirəm. Michel Foucault var, fransız psixologu. Millət, dövlət münasibətlərini ən yaxşı araşdıran psixolog sayılır. Onun məşhur ifadəsi var, deyir ki, hər cəmiyyətdə dəlliyi təyin edən hakimiyyətlərdir. Yox, bu fikirlə təbii ki, mən razılaşıram. Hətta hər nə qədər müqayisə uğursuz olsa da, bəzən analoji hallarda ötən əsrin 30-cu illərində, məsəl üçün, Alman xalqı ilə
elə 48-ci ilin Alman xalqının arasında müqayisə edirlər. Deyirlər ki, əgər xalq iradəyə sahib deyilsə, xalqın bir təpəri yoxdursa, bu 10 il tarix və zaman üçün bir ilə uzun müddət deyil. Nə deyək? Şübhəsiz ki, aydın məsələdir. Bir ailənin daxilində övladın, çocuğun tərbiyəsindən, hüquqi tərbiyəsindən tutmuş, əxlaqı və mənəviyyətinə qədər onun valideyni məsuliyyət daşıyırsa, eləcə də təbii ki, dövlətin zirvəsi xalqın bəlli mənada siyasi, hüquqi tərbiyəsində, mənəviyyatında ən böyük məsuliyyət daşıyıcısıdır. Əgər bu hakimiyyət, misal üçün bir misal çəkimdə, nəzarəti altında olan media resursları vasitəsilə 24 saat ərzində yalnız əxlaqsızlıq, yalnız yüngül həyat tərzini, yalnız qeyri-ciddi səhnələri insan şüuruna, insan təhdid şüuruna yeritməklə insanları mənəviyyatsızlaşdıra da bilər və ya günün 24 saat ərzində bəli, 24 saat ərzində həqiqətən də Qarabağ vətəndaş məsuliyyəti, hüquqi dövlət, hakimiyyətlər bölgüsü, mühakiməyə dayanan ədalət, vətəndaşa söykənən cəmiyyət, hüquqa dayanan dövlət bu ideyaları işıqlandırsa, tərənnüm etsə... Bizim son illərdə ümumiyyətlə qəhrəmanlıq nəğmələrimiz yox həddində. Bu xalq, ikimiz də tuş bildiyimə görə millətin nümayəndələriyik, yerdə qalan millətləri xalqları da təbii ki, mən əminəm ki, həm siz, həm də mən sevgi və ehtiramımız var, söz yox. Belə bir halda Azərbaycan xalqı Dağlıq Qarabağı necə azad edə bilər? Düzdür. Bəzən mənə apiyyantlıq eləyəm, kifayət qədər ifrat milləti dostlar buyura bilər ki, əşi, bu seçkini də saxtalaşdıran hakimiyyətdir. Hakimə qanunsuz direktivlərə təlimatları verən hakimiyyətdir. Deputatları adi təşəbbüskarlıq hüququndan məhrum eləyən də elə bu hakimiyyətdir. Amma yaxşı, bütün bu prosesi müşahidə eləyən süst, lal, key formada müşahidə edən kimdir? Mən ötən gün elə ilk bizim canlı yayımızda dostlarla biz platforması olaraq qeyd elədim və altını çizdim. Bu, əzizim, başqa qitənin və yaxud materikin insanları deyil, bizik, buranın vətəndaş bizləriyik. Ona görə sizin sözünüzə qüvvət olsun, xalq olaraq biz öz iradəmizi ortaya qoymalıyıq. Birinci, ilk növbədə demokratiyanı, liberal dəyərləri bu cəmiyyət həyatına, dövlət həyatına yerləşdirməliyik. Ondan sonra Dağlıq Qarabağ haqqında həqiqətən də biz iradə qoymaq barədə düşünə bilərik. Bir anladım ki, Rüfət bəy, yəni Qarabağa gedən yol Azərbaycanın demokratiyaşmasından keçir. Baxın, bir tamamilə doğrudur. Mən tam açıq deyəcəm. İndiki hakimiyyətin dövründə Dağlıq Qarabağın və ətraf rayonların geri qaytarılmasına bağlı mənim heç bir ümidim yoxdur. Birinci təcrübə bunu təsdiqləyir. Uzun illərin yürüdülmüş iç və dış siyasəti bunu təsdiqləyir. Digər tərəfdən xalqımızda, millətimizdə, ümumiyyətlə, elə baxıram, əksər siyasi strukturlar, media strukturlarının yürütdüyü, belə deyək də, gündəlik tərzdə bunu təsdiqləyir ki, biz sanki Dağlıq Qarabağ və ətraf rayonları unutmuş kimiyik. İstisnalar təbii ki, var. İstisnalar təbii ki, var. Bax, gəlin bu dəqiqə biz çıxaq, elə buradan. Bakı şəhərinin mərkəzində olması, elə mərkəzinə yaxın bir hissəsindəyik. İnanın mənə ki, 100 gəncdən, 100-dən də sual versək ki, bu dəqiqə nə düşünürdün? Əgər onlardan biri desə ki, Dağlıq Qarabağ barədə düşünürdüm, mən söz verirəm sizə. Adımı və soyadımı dəyişəcəm. Rüfət bəy, çox təəssüf ki, bizim verilişimizin sonuna təxminən bir 4 dəqiqə qalıb. Amma verəcəyim suallar çox idi. Təbii ki, mən istəyərdim ki, ölkədəki ictimai siyasi durumla bağlı hər halda işarə etsiniz. Bu son hüquq sistemində islahat belə imitasiyaları görməkdədir. Yeni hakimlərin təyinatı, yeni baş prokurorun təyinatı bunlarla bağlı təbii ki, növbəti verilişlərimizdə elə bu mövzu da sizi dəvət edəcək, amma işarə eləyə bilərik ki, bununla bağlı. Qarabağ fonunda bunlar elə də böyük önəm kəsb etməyə bilər. Amma hər halda siz prokurorluq sistemində olduğunuza görə, mən bunun yəqin ki, izləyicilərim üçün də maraqlılar, bunu soruşmaq istəyirdiniz. Bütövlükdə Azərbaycan hakimiyyətinin hüquq siyasəti, ümumiyyətlə, hüquq mühafizə orqanları ilə iş planı
heç şübhəsiz ki, bərbat bir vəziyyətdədir. Və mən zaman-zaman bu fikri söyləmişəm, Azərbaycanda hüquq mühafizə orqanlarının hüquqi kimliyindən xeyli dərəcədə siyasi kimliyi ortadadır. Elə söhbət prokurorluqdan düşdüsə, prokurorluğun qanunvericiliklə müəyyən olunmuş fəaliyyət prinsipləri arasında siyasi bitərəflik ana xətt təşkil edir. Amma axtarsaq bəlkə də Yeni Azərbaycan Partiyasının arxivini həm keçmiş Zakir Qarulov baş prokuror, həm də indiki baş prokuror Kamran Əliyev bəlkə də Yeni Azərbaycan Partiyasının üzvləridir. İndi nə qədər paradoksal səslənsə də, bu mənada Respublika prokurorluğu, tabi prokurorluqlar öz üzərlərinə düşən konstitusion vəzifə və öhdəlikləri, qanunla müəyyən olunmuş prinsipləri icra etməyib heç zaman əsas etibarilə mövcud olan çox təəssüf ki, korrupsioner və avtoritar rejimin hüquqi aləti və vasitəsi kimi əsasən diqqət cəlb edildi. Və baxmayaraq ki, kifayət qədər həm baş prokurorun, həm də ümumiyyətlə prokurorluq institutunun həm konstitusion, həm də qanunlu statusu böyük bir həcm təşkil edir. Heç bir ciddi mənada fayda və istifadə biz mənzərəsi ilə üzbəz olmamışıq. Biz bu fikrin altıncı olaraq söyləyirəm, Respublika prokurorluq sisteminin mahiyyətdən kənar fəaliyyətini son 20 il ərzində əyani surətdə müşahidə eləmişik. Respublika prokurorluğu qanunların, normaların dürüst və eyni həddə icra olunmasına nəzarət etməkdən başqa istənilən iş çevribdir. Hüquq sistemində bir vacib, Rüfət bəy, bir vacib məqam ümumiyyətlə işlək deyil. Təşəbbüskarlıq hüququ. Yoxdur hüquq mühafizə orqanlarında bu. Əslində biz bugünkü verilişimizi biz vətəndaş təşəbbüsünü mövqe sənədi ilə bağlı, yəni 21 may ərəfəsində artıq 3 gündür səfirlə aramızda bu mövqe sənədi yayılır. Bu mövqe sənədi ilə bağlı cəmiyyətdəki reaksiyalara görə və cəmiyyət, belə deyək, internet məkanında reaksiya göstərir, amma ortada ciddi bir cəmiyyətin etirazlarını müşahidə edəmirik. Və siz də haqlı olaraq, mən bu fikrinizlə razılaşıram ki, nə vaxt ki cəmiyyət Qarabağa gedən yolu özü istəyəcək, buna israr edəcək, Qarabağ o zaman təbii ki, bizə daha da yaxınlaşacaq. Elə sualımın, verilişin sonunda verdiyim sual əslində bir-birini tamamlayır. Yəni, cəmiyyətdə Qarabağın alınması da, cəmiyyətin demokratikləşməsi də, hüquqi dövlətə çevrilməsi də, bunlar bir-birinə, necə deyirlər, bir mexanizmin tərkib hissələridir. Ona görə bunlar bir-birindən ayrı da müzakirə etməyə gərək yoxdur, amma mən çox istəyərdim ki, növbəti verilişlərimizdə hüquq sistemində bugün yeni təyinatlar olub, nə gözlənə bilər, hər halda cavabı aşağı-yuxarı bilirik, amma bir də təcrübəli bir bu sahədə, təcrübəli bir şəxsdən, bir mütəxəssisdən bunu eşitmək maraqlı olar. Mən sizə təşəkkür edirəm. Minnətdarım. Sonda əgər bir dəqiqə ərzində fikrinizi tamamlayaq, hər halda verilişimizin ana mövzusu 21 may. Təşəkkür edirəm. Təbii ki, mən də diqqəti məhz o mövzu ətrafında cəlb etmək istəyirəm. Həm özümdən, həm sizdən, həm bizdən, həm xalqımızdan xahiş edirəm. Təvəqqə edirəm ki, milli kimliyimizi unutmayaq. Bir imkan varkən, varsa bu barədə bir düşünək, o torpaqlar barədə düşünək və ümumiyyətlə bir özümüz-özümüzə sual verək ki, o torpaqlar bizə lazımdır yoxsa yox. Bu qədər. Çox təşəkkürlər, əziz izləyicilər. Nəzərinizi çatdırıram ki, bugünkü verilişimizdə birlik inkişafın zəmanətidir. Vətəndaş təşəbbüsünün həm təsisçisi Rüfət Səfərov, həm də Rüfət bəyi siz çox yaxşı tanıyırsınız bir hüquqşünas kimi, cəsarətli bir hüquqşünas kimi. Rüfət bəylə birlikdə olduq və ölkəmizin problemlərindən danışdıq. Təbii ki, problemlərimizin başında da Qarabağ dərdimiz dayanır. Rüfət bəylə bugünkü verilişimizi burada sona çatdırırıq. Qarabağa bir daha qovuşmaq diləyi ilə. Sağ olun, sağlıqla qalın.